Cəlaldasız. Sosial Tədqiqatlar Mərkəzi Vətən Müharibəsinə İctimai Münasibət adlı analitik hesabat təqdim edir. Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Orucun təqdimatında. Hörmətli mətbuat nümayəndələri, mən sizin hamınızı ürəkdən salamlayıram və Sosial Tədqiqatlar Mərkəzi adından hər birinizə təşəkkür edirəm ki, dəvətimizi qəbul edib bugünkü briefingimizə gəlmişsiniz. Bildiyiniz kimi, Sosial Tədqiqatlar Mərkəzinin fəaliyyəti müxtəlif istiqamətli araşdırmaları, tədqiqatları özündə ehtiva edir və biz sizlə müxtəlif zamanlarda görüşmüşük, bəlkə bunlar bir qədər də tez-tez olub. Bugünkü tədbirimiz Vətən müharibəsinin yekunları onun ictimai rəydə qiymətləndirilməsinə həsr olunub. Mən qısa şəkildə çalışacağım bu araşdırmalarımız haqqında sizə məlumat verim, amma qeyd etdiyimiz mövzunu biz iki yerə bölmüşük. Onlardan birincisi Dağlıq Qarabağda erməni əhalisinin sayı işğala qədər və sonra adlanır. Çünki bu çox əhəmiyyətli bir məsələdir. İkincisi isə 10 noyabrda imzalanmış bircə bəyanata münasibətdir. Hörmətli dostlar, bildiyiniz kimi 10 noyabr bircə bəyanatının 7-ci maddəsi köçkünlərin regiona geri dönüşünü özündə ehtiva edir. Bundan ötürü Birləşmiş Millətlər Təşkilatının Qaçınlar üzrə Ali Komissarlığı məsul edilibdir. Və bununla bağlı sənədin müddəasından sonra hansısa bir beynəlxalq bu profildə bir humanitar birliyin, təşəbbüsün, bir komissiyanın formalaşması haqqında hələ ki məlumatlar cəmiyyətə verilməyibdir. Amma məsələnin ən önəmli tərəfi gördüyünüz kimi artıq bu müddət ərzində, bu qısa zaman ərzində Dağlıq Qarabağa, konkret olaraq Xan kəndinə və ətraf ərazilərə Ermənistandan qayıdan ermənilərlə bağlı məlumatlardır. Rusiya sülh yaradıcı qüvvələrinə məxsus olan Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında bununla bağlı yəni bilirsiniz ki, gündəlik olaraq məlumatlar dərc olunur. Və bugünə qədər olan məlumat ondan ibarətdir ki, 18 dekabr tarixini mən nəticələrini sizinlə bölüşürəm. 41.275 erməninin ora dönüşündən yəni bəhs olunur, bu barədə qeydlər mövcuddur. Amma əsl həqiqətdə Dağlıq Qarabağda bəs ermənilər nə qədər olub? Onların konkret sayı nədən ibarətdir? Mən bu haqda bizim mərkəz adından aparılmış araşdırmanı bəlkə 250 illik tarixi 3 dəqiqə ərzində belə demək mümkünsə sizə çatdıracağım. Mən istərdim deyəm ki, bu ətrafda yüzlərlə elmi konferanslar, müxtəlif formatlı tədbirlər, seminarlar olubdur. Bu ətrafda bəlkə də konsensus tapmaq mümkün deyil, amma mən istəyirəm sizə deyəm ki, 1754-cü ildə Şuşanın əsası qoyulanda Pənahəli xan tərəfindən, onda həmin ərazidə 130 minə qədər əhali yaşayıb. Onun mütləq əksəriyyətini azərbaycanlılar təşkil edib. Və yeri gəlmişkən, mən hər dəfə mənbələrə istinadımı, adını şəhməyəcəm, amma bunların heç bir Azərbaycan mənbələri deyil. Və sadəcə burada faiz bölgüsünü səsləndirmək istəmirəm, çünki bu ətrafda da konsensus yoxdur. Ancaq 1806-cı ildəki rəsmi rəqəmi söyləmək istəyirəm, o zaman həmin ərazidə 600 kənd olub. Onun 450-sindən artığı azərbaycanlılar yaşayıbdır. Və bildiyiniz kimi artıq həmin tarixdə Rusiya və İran arasında, daha doğrusu artıq Rusiya və İran müharibəsinin başlanması, o fonda Qarabağ xanı ilə Rusiya imperiyasının təmsilçisi arasında bağlanan Kürəkçay müqaviləsi regionda etnik, milli, dini balansı dəyişibdir. Və bildiyiniz kimi, möhtərəm cənab prezident Kürəkçay müqaviləsini həm beynəlxalq platformalarda, həm daxildə, informasiya savaşında, diplomatik müharibədə çox uğurlu bir şəkildə tarixin dərinliyindən çıxararaq onu öz siyasətində önə qoyubdur və bax, sizə göstərmək istədiyimiz Kürəkçay müqaviləsi budur. Və burada həqiqətən ermənilərin adı yoxdur. Burada yalnız Qarabağ xanı İbrahim xanım və Sisyanovun adı var. Bundan sonra dediyimiz kimi, regionda etnik, milli balans dəyişibdir. 1823-cü ilin nəticəsini söylüyürəm, 20.095 ailədə onun 15.729-u yenə Azərbaycanlılardır.
Artıq 1897-ci ildə, yəni ilk İrandan 40 min və ondan sonraki mərhələlərdə gətirilən ermənilər fonunda rəqəmlər kəskin şəkildə dəyişibdir. 1897-ci ildə bu rəqəm deməli 132 minə çatıb. 1904-cü ildə rəqəm 143 minə çatıb. Və 1917-ci ildə isə 172 minə bərabər olub. Konkret olaraq 1917-ci ildə dediyimiz kimi artıq balans 65 mindən artıq azərbaycanlılar və 70 mindən artıq ermənilər olub. Mən bu rəqəmi niyə belə səsləndirirəm? Çünki qətiyyən Azərbaycan həmin statistika ətrafında heç bir manipulyasiya qurmur. Və mən sizə deyə bilərdim ki, Sovet dövründə ermənilər Azərbaycan tərkibində daim artıblar, demografik artım yaşayıblar. 1926-cı ildə 22 min artıblar. 1970-ci ildə 11 min artıblar. 1989-cu ildə 24 min artıblar. Lakin işğaldan sonra ermənilər yalnız demografik baxımından dövrən yaşayıblar, üzə aşağı gediblər və regionun etnik milli müxtəlifliyinə son qoyulması nəinki azərbaycanlıların o bölgədən çıxarılmasına səbəb olub. Nəinki 2000-dən artıq rus vətəndaşlarının oradan çıxmağına səbəb olub. Eləcə də ermənilərin özünün sayının sürətlə azalmasından müşahidə olunub. Hər il 3.1% onlar azalmaya məruz qaldılar. Baxmayaraq ki, rəqəmləri son olaraq bildiyiniz kimi 150 minə qədər elan eləyirlər. Ancaq həmin rəqəmin saxta olduğunu da bu müharibədən sonra biz gördük. Yəni, Ohanyan xəttini şanlı ordumuzun yarıb keçməsi həm hərbi qələbəmizə, həm də bu demografik, statistik məsələlərdə Ermənistanın yürütdüyü siyasətin ifşa olunmağına yol açdı. Hörmətli dostlar, bəs axı o ərazidə əhalinin azalmasının səbəbi nə olubdur? Birinci növbədə müharibədə itkilər, intensiv mühacirət, aşağı doğum və çox yüksək ölüm nisbəti bugün əhalinin həmin o qeyd etdiyimiz üzü aşağı dinamikasında rol oynayır. Yekun olaraq bu məsələ ilə bağlı mən onu demək istəyirəm ki, 44 günlük bu müqəddəs müharibə dövründə Ermənistan rəsmiləri həmin qeyd etdiyimiz məsələ ətrafında rəqəmləri bilərəkdən bir sıra hallarda hesab edirəm ki, hökumətdə yaşanan böhran səbəbindən ifşə etdilər, açıqladılar. Məsələn, qeyd etmək istəyirəm ki, Manatsyakanyan bildiyiniz kimi CNN kanalına Amanpura müsahibə verəndə oktyabrın 24-ü tarixində bəyan eləmişdi ki, 100 minə qədər Qarabağdan erməni köçkün düşübdür. Diqqət edin bu rəqəmi, 100 minə qədər. Amma noyabrın 6-sında Ermənistan hökumətinin Sosial Təminat Nazirinin müavini Tatevik Stepanyan bəyan eləyir ki, 40 min köçkün gəlibdir Ermənistana. Rəqəmlər arasındakı fərqi siz görürsünüz, 60 mindən artıqdır. Və elə hesab edirəm ki, bu mənada möhtərəm cənab prezidentin 6 noyabr tarixində BBC kanalına verdiyi müsahibədə Dağlıq Qarabağda yaşayan ermənilərin sayının 60 min göstərilməsi tamamilə realdır, gerçəkdir və məhz bu səbəbdən Ermənistanın prezidenti Haram Sarkisyan başqa müsahibələrində üçü hesabına, 7 rayondan üçü hesabına eləyiblər və bildiyiniz kimi Zəngilanı, Qubadlını, Laçını qatıb həmin rayonu düzəldiblər. 11 minə yaxın güya əhalinin yaşadığını bəyan edirdilər. Amma Sovet dövrünün 1989-cu ilin statistikasına görə orada 111 mindən artıq əhali yaşayıb. Yəni bundan 10 dəfə çox. Amma Ohanyan divarlarından sonra gördük ki, hətta 11 rəqəminin özü də saxtadır. Yekun olaraq, əziz dostlar, demək istədiyim ondan ibarətdir ki, 1990-cı ildən sonra bu 30 illik atəşkəs dövründə ermənilərin Dağlıq Qarabağda azalması Ermənistanın siyasəti hesabına olub. Amma Azərbaycan xalqı, o cümlədən bizim köçkün düşən əhalimiz 41%-ə qədər artıb.
Bugün geri dönecek insanlarımızın sayı milyonlarladır. Ona göre de bak, bu demografiya meselesi etrafında giden müharibəyə istedik mərkəz adından aydınlık getirir. Aziz dostlar, mən artık zamanımızı sürətlə nəzərə alaraq ikinci mövzumuza keçmək istəyirəm. Vətən müharibəsinin yekunları cəmiyyətimiz tərəfindən necə qiymətləndirildi? Bildiyiniz kimi 10 noyabrda əslində xalqımız meydanlara çıxdı, böyük izdiham yaşandı, dünya azərbaycanlıları bəşəriyyətin həyatında məlum bu problem olduğu şəraitdə, amma 100 illər apardığı mübarizənin uğurlu sonucunu qeyd elədi. Biz bunu qiymətləndirmə saya bilərdik, amma elmi mərkəzlər belə etmirlər. Bildiyiniz kimi onlar mütləq aparmalıdırlar o araşdırmaları ki, onlar dediyimiz elmi metodlara dayanırlar. Biz həmin vətən müharibəsinin yekunlarına ictimai münasibəti təhlil eləmişik. Bu dekabrın 1-4 tarixində olubdur. Və 603-dən artıq respondentlə sorğu aparılıb. Və sorğunun nəticələrini mən istəyirəm sizinlə bölüşəm. Mən əlbəttə əvvəlki görüşlərimizdə biz çalışırdıq ki, monitorda bizim hazırladığımız video çarx geçsin və o zaman biz fasilə ilan eləyirdik. Amma hər bir efirin konkret, necə deyərlər, o efir siyasəti var. O yüzden mən danışarkən həmin sinxron olaraq kadrlar bizi müşahidə edəcək. Sorğuda əldə olunan nəticələr ilk növbədə biz gözləntilərlə bağlı kateqoriyada soruşmuşuq. Əlbəttə bu icmal, ümumiyyətlə sənəd 40 səhifədən artıqdır. Ancaq biz onun icmalın da yalnız kiçik hissəsini sizinlə bölüşmüş olacağıq. 27 sentyabrda başlayan vətən müharibəsindən cəmiyyətin əsas gözləntisi, yəni 90%-dən artığı, Dağlıq Qarabağ və ona bitişik 7 rayonun tamamilə işğaldan azad olunmasıydı. Vətən müharibəsində əhalinin 88.4%-nin gözlədiyi kimi bu nəticələr sonuçlanıb. Respondentlərin 11.6%-i vətən müharibəsini gözlədiyi kimi yekunlaşmadığını qeyd edir. Bununla da bağlı İrəliyə sürdükləri amil ondan ibarətdir ki, işğal olunmuş bütün torpaqlardan ermənilərin çıxarılması istəkləri olub, bu cümlədən regiona gələn sülhməramlı qüvvələrlə bağlı da qeyd etdiyimiz 11%-in içərisində fərqli düşüncə sahibləri var. Əhalinin nəzərində 2-ci Qarabağ müharibəsi ölkəmiz üçün ən böyük müsbət nəticələrindən biri Ali Baş Komandana 90%-dən artıb və Milli Orduya inamın daha da artması həmçinin milli birliyin güclənməsi olubdur. Yəni, qeyd etdiyimiz Ali Baş Komandana və orduya münasibət 90%-in üzərindədir. Milli birliyi ilə bağlı isə 75% nəticə qeyd olunub, 75.5. Əhalinin yarısı bu qənaətdədir ki, vətən müharibəsi 90-cı illərdə yaranmış məğlubiyyət sindromunu qalib xalq hissi ilə əvəz edir. Başqa bir kateqoriyada biz məlumatlığı ölçməyə çalışmışıq. Əhalinin 81%-i 10 noyabr tarixində bu üç dövlət rəhbərləri arasında imzalanmış bircə bəyanatdan məlumatlıdır. 42%-i tam məlumatlı olduğunu qeyd edir, 38.5%-i qismən məlumatlıyam söylüyür, ancaq 19.1%-in dərin məlumatı olmadığı üzə çıxır. 86% respondent 10 noyabr tarixində Rusiya, Azərbaycan, Ermənistan tərəfindən imzalanan bəyanat barədə bütün məqamların onun üçün aydın olduğunu qeyd edir. 10 noyabr tarixində imzalanmış məlum sənədə 14% respondent üçün aydın olmayan müddalar və məqamlar var deyir. Bu, əlbəttə ki, dövlət siyasətini yürüdən, cəmiyyətə, ictimai həyata yəni məsul vəzifə daşıyaraq çıxan insanların üzərində vəzifədir ki, bax, məhz həmin kateqoriya insanlarda bu ətrafda aydınlıq yaratsınlar. Bəyanatla bağlı əhalinin bir qismi, 14%-i Rus məqam ətrafında Xankəndi, Xocalı, Xocavənd, Azərbaycanlar və ermənilərin birgə yaşayışı, o cümlədən sülhməramlı qüvvələrin burada yerləşməsi ilə bağlı onun üçün müəyyən sualların olduğunu qeyd edir. Və bu da sizə bəllidir. Media məkanında, informasiya aləmində bu ətrafda geniş diskussiyalar var. 75% respondent bəyan edir ki, kütləvi informasiya vasitələrində bu bəyanat şərh olunarkən hər şey onun üçün aydındır, amma 7% insanlarımız bəyan edir ki, onun üçün qaranlıq, yəni qeyri-müəyyən müddalar var.
Bəyanatın ictimai siyasi ifadəsi ilə bağlı məsələləri qeyd eləmək istəyirəm. Rəy öyrənənlərin əhəmiyyətli hissəsi, yəni 60%-dən yuxarı hissəsi Azərbaycan, Rusiya və Ermənistan tərəfindən imzalanan bu birgə bəyanata, yəni Azərbaycan Respublikasının prezidentinin diplomatik bacarığını ifadə etdiyini qeyd eləyir. Əvvəlki sorğumuzda 93%-ə qədər insanımız bəyan edirdi ki, yalnız ölkə başçısı, yəni hazır ki, Ali Başkomandanımız İlham Əliyev bu müharibəni uğurla sonuçlandıra bilər. Sülh sazişini hərbi qələbəmizin siyasi ifadəsi kimi qiymətləndirən insanlarımız, yəni 21% və digər göstəricilər var. Naxçıvanla nəqliyyat dəhlizinin yaranması Azərbaycan-Türkiyənin həm gediş-gəliş, həm yükdaşıma və s. deməli, əlaqələrinin bu saziş, bu birgə bəyanat vasitəsində meydana çıxması insanlarımızın çox böyük rəğbətlə qarşıladığı müddalardan biridir. 69%-dən artıq insanlarımız bunu qeyd edirlər. Sülhməramlı qüvvələrlə bağlı məsələyə münasibətdə əlbəttə ki, cəmiyyətdə xeyli fərqli fikirlər mövcuddur və bu da çox təbiidir. Əhalinin yarıdan çoxu, yəni 54% hesab edir ki, həm Rusiya, həm də Türkiyə sülhməramlı qüvvələri birgə bu missiyanı aparsaydı, daha yaxşı olar. 35% insanlar qeyd edirlər ki, Rusiya sülhməramlı qüvvələrinin bölgədə olması işin xeyrini ola bilər. Çünki bununla ermənilərin Azərbaycanlara qarşı təxribatının deməli, dayandırılması mümkün ola bilər. Yeri gəlmişkən, gördüyünüz kimi 10 noyabrdan sonraki 3 rayonun geri qaytarılması, əlbəttə ki, bu qalibiyyətimizin, müzəffər ordumuzun vasitəsi ilə əldə olunmuş nəticələrin hesabınaydı. Eyni zamanda dünənki gündə daxil olmaqla tarixən Zəngəzur malı adlandırdığımız ərazilər daxil Zəngilandan ta Kəlbəcərə qədər 800 kilometrdən artıq ərazilərin tam delimitasiya, demarkasiya işlərinin müəyyənləşməsində də həmin sülhməramlı qüvvələrin iştirak etdiyi sizə bəllidir. Heç şübhəsiz 44% insanın biz bu məsələ ətrafında fərqli mövqeyini qeyd edə bilərik. Onlar qeyd edirlər ki, bu qüvvələrin gəlişini onlar mənfi qiymətləndirirlər və 19%-dən artıq insansa qeyri-müəyyən fikir söyləyiblər. 57%-dən artıq insanlarsa yalnız Türkiyə sülhməramlı qüvvələrin Rusiya ilə birgə olmasını arzulayırlar. Nəhayət informasiya siyasəti ilə bağlı, bu sizin üçün çox önəmlidir burada, televiziyalarla bağlı da sualımız olubdur. Onu sizlə bölüşmək istəyirəm. Əhalinin əsaslı hissəsi hesab edir ki, vətən müharibəsi dövründə ölkə prezidentinin xarici kütləvi informasiya vasitələrinə müsahibələri informasiya müharibəmizdə çox önəmli yer tutubdur və bu qələbəmizdə əhəmiyyətli rol oynayıb. 80%-dən artıq respondent bu mövqəni bölüşür. Xarici auditoriya ilə yanaşı ölkə prezidentinin xalqı mütəmadi məlumatlandırması informasiya siyasətinin ən mühüm nəticəsi kimi qeyd olunub, 67.3%. Müharibədən öncə olduğu kimi 44 günlük dövrdə, yəni televiziyalarımız əhalinin əsas informasiya mənbəyi kimi çıxış eləyib və bu 90.4%-dir. Ən çox baxılan televiziya kanalı 62.6% Azərbaycan televiziyasıdır, Azərbaycan dövlət televiziyasıdır. İkinci yerdə ATV kanalı 60.2%-dir. Xəzər televiziyası 59.8%, üçüncü yerdədir. Real televiziyası 42.2% və digər televiziyalardır. Və xüsusi xatırlatmaq istəyirəm ki, əziz dostlar, bu həm də nəzərə almalıyıq ki, informasiya məkanına məlum səbəblərdən tətbiq olunmuş müəyyən məhdudiyyətlərdən irəli gəlirdi. Ancaq bu dövrdə televiziya kanallarımızın əksəriyyəti, həm Azərbaycan televiziyası, həm ATV, Xəzər TV, Real TV, İctimai Televiziya, ARB kanalı və bütün digər kanallarımız cəbhə bölgələrindən birbaşa bütün təhlükələrə özlərini ataraq informasiya ilə əhalimizi və dünyanı təmin eləməkdə idilər və düşünürəm ki, bu proses hazırki dövrdə də davam edir. Amma yeri gəlmişkən bu nisbət hazırki dövrdə, dinç dövrdə müəyyən qədər dəyişmiş ola bilər. Bu kütləvi informasiya vasitələri haqqında ayrıca götürülmüş rəy sorğusu deyil. İnformasiya mənbələri sırasında bilirsiniz ki, Cənab Prezidentin sosial şəbəkə hesabları da önəmli yer alıbdır. 21%, 12% və yəni belə göstəricilər sosial şəbəkə üzərindən qeyd etdiyimiz kimi 12% nəticələr var. Twitter hesabına ki, Ali Başkomandanın yəni virtual məkanda biz onları izləyirdik. Hər gün siz hansısa bir qələbə tweetini gözləyirdiniz və bununla da bağlı 79%-dən artıq insanlarımızın rəyləri var.
Əziz dostlar, yekun olaraq mən hesab edirəm ki, gördüyümüz kimi cəmiyyətimiz, dövlət xalqımız 10 noyabr yekunlarını vətən müharibəsində qələbəmiz kimi qiymətləndirir. Və bu son 200 il ərzində itirilən torpaqların geri qayıtması hadisəsidir. İkincisi, sorğumuzun nəticəsi göstərir ki, Ali Baş Komandan ordumuz və xalqımız arasında birlik bu dövrdə önəmli rol oynayıb. Üç, informasiya siyasəti diplomatik və siyasi müharibə düzgün qurulub. Dörd, yəni bircə imzalanmış sənəddə hansı qaranlıq məqamlar, sual doğuran nöqtələr varsa, bu ətrafda dövlət üsulları, hakimiyyət təmsilçiləri, siyasi qurumlar hamısı birgə çalışmalıdırlar. Lakin biz unutmamalıyıq ki, bu gerçəkdən də yəni, həm də hərbi paradın keçirilməsi ilə dünyaya bəyan olunan və Azərbaycan Türkiyənin mənəvi siyasi qələbəsi, eləcə də bu məsələdə bizə mənən dəstək verən Britaniyadan tutmuş ta müxtəlif dövlətlər, o cümlədən bölgə dövlətlərinin xeyli neytrallıq saxlaması Azərbaycan dövlətinin siyasəti hesabına olubdur. Ona görə də dövlətin hazırki mövqeyindən cəmiyyətin düşüncələri arasında çox ciddi bağlar var. Və biz bu qələbə ruhunu qoruyub saxlamalıyıq. Gördüyümüz kimi bu yöndə müxtəlif addımlar var, müxtəlif informasiya yəni təxribatları cəhətləri də var. O yüzden biz özümüzə boş bildik ki, sizinlə bu rəyləri bölüşək. Mən bununla da təqdimatımızı başa çatmış sayıram. Əgər hər hansı bir suallarınız olacaqsa, onu cavablandıracaq. Bir daha hər birinizə təşəkkür edirəm. Buyurun. Hansı televiziyadır? Mən sizə çox təşəkkür edirəm. Çox vacib bir məsələyə toxunursunuz. Şübhəsiz ki, şəhidlərimiz bu qələbədə canı ilə, qanı ilə rol oynayan, tarix yaradan və min illərdə bundan sonra adları şərəf lövhəmizdə bütün yəni sahələrdə, ədəbiyyatımızda, tariximizdə yaşayacaq insanlar. O yüzdən dövlət tərəfindən yaradılan yaşat fondu bu istiqamətdə həm də cəmiyyətin təşəbbüslərini bir araya gətirməkdir. Biz ümumiyyətlə hesab edirik ki, şəhid ailələri cəmiyyətdə ən yaxşı yaşamalıdır. Onların evi olmalıdır, şəxsi nəqliyyat vasitəsi olmalıdır, işi olmalıdır. Dövlət tədbirlərində, cərgədə, ön yerdə onlar əyləşməlidirlər. Və bu gələcəkdə 10 illər bundan sonra da hər hansı bir müharibə təhlükəsi yarananda insanlarımızın bütün varlığı ilə öz canını, qanını bu torpaqlara verməsinin sübutu olacaqdır. Ona təsir göstərmiş olacaq. Qeyd etdiyiniz 200 və yaxud ondan yuxarı rəqəmlərlə bağlı dərhal nazirlik, əvvəla yeri gəlmişkən Yaşat Fondu Əmək və Ailənin Sosial Müdafiə Nazirliyi tərəfindən yönləndirilmir. Biz yeri gəlmişkən qarşıdakı günlərdə sizə Ali Baş Komandanın həm bu bir ildəki fəaliyyətinin qiymətləndirilməsi, eləcə də müqəddəs müharibə dövründəki onun fəaliyyətinə cəmiyyətin münasibətini sizə təqdim edəcəyik. Orada müxtəlif hakimiyyət üsullarının, hökumət strukturlarının fəaliyyətinə də münasibət var və yeri gəlmişkən deyə bilərəm ki, onların bəzilərinə münasibət həddən artıq mənfidir və elə olan təqdirdə o nəticələri qabaqlamaq istəmirəm. Amma həmin qeyd etdiyiniz şəhidlərimizə, onların ailələrinə verilən müavinətlərin məbləği müxtəlif kateqoriyalar üzrə 1500-1700 manata qədər davam edən bir, belə demək mümkünsə, paketin içərisindədir. O yüzdən ayrıca götürülmüş halda Sosial Təhqiqatlar Mərkəzi bu istiqamətdə 3 qapalı yəni arayış təqdim edib dövlətə. Və elə hesab edirəm ki, bu istiqamətdə geniş araşdırmalara ehtiyac var. Həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsində bizim itkilərimizin hamısına vahid dövlət siyasətinin yürüdülməsi,
nə çox ciddi ehtiyac var. Çünki onların vətən müharibəsi şəhidə adlanması öz-özlüyündə ali bir kateqoriyadır. Ona görə də yalnız verilmiş 11 min manat məlum ki, sığorta haqlarından dövlət ötən il bilirsiniz ki, bu problemi də həll elədi, 90-cı illərdən həllini tapmayan bir məsələ idi. Ancaq qarşıdakı dövrdə bu istiqamətdə görüləcək işlərə çox ciddi ehtiyac var. Mən deyim sizə ki, bəzən biz bəyan edirdik ki, 50 milyona qədər dünyada Azərbaycanlı yaşayır. Mən iddia etmirəm ki, onlar hansı məbləğdə xüsusi yardımlar eləsinlər. Dövlət öz üzərinə düşəni qarşıdakı dövrdə etməlidir. Əlbəttə ki, şəhidlərə yardım siyasətini o qüvvələr aparmalıdır ki, şəhid ailələrinin və cəmiyyətin gözündə yaxşı reputasiyası var, onlara münasibət yüksəkdir, onlara inam yüksəkdir. Ancaq dünya azərbaycanlıları da bu prosesdə iştirak etməsi çox əhəmiyyətli olardı və özü də mövsümü bir kampaniya naminə yox, bir dəfə deyil, daim. Elə olan təqdirdə şəhid ailələr hansısa məmurdan asılı qalmayacaqlar, kimdənsə özlərinə hansısa bir necə deyirlər, fərdi kömək ummayacaqlar. Bir daha söyləyirəm ki, şəhid ailələrinə münasibət cəmiyyəti, dövləti xarakterizə edən ən yüksək əmsal olmalıdır. Onlar nə qədər yaxşı yaşayacaqsa, və mən əminəm ki, dövlətimiz bu siyasəti yürüdür, 2783 nəfər, indiki bəyan olunubdur, müəyyən itkin düşən insanlarımız da var, əminəm ki, bir tədqiqat mərkəzi olaraq qarşıdakı dövrdə biz də bu istiqamətdə özlərimizə düşən işləri edəcəyik. Bu qədər. Başqa sual olan varmı? Yoxdur. Mən sizin hamınıza təşəkkür edirəm. Sonradan ayrılıqda görüşərək Milli Məclisin İnsan Haqları Komitəsi adından beynəlxalq təşkilatlara etdiyimiz bir müraciətə verilmiş çox önəmli, çox əhəmiyyətli bir cavab haqqında sizinlə fikirlərimizi bölüşəcəyik. Təşəkkür edirəm. Sağ olun.